Salam, hörmətli tamaşaçılar. Yaşıl Işıq verilişinin növbəti efir vaxtında xoş gördük. Verilişimizin bu sayında da Naxçıvan şəhərinin küçə və yollarında olacağıq. Diqqətinizə çatdırım ki, yol hərəkəti haqqında qanunda və eyni zamanda İnzibati Xətalar Məcəlləsində bir sıra dəyişikliklər olub. Həmin dəyişiklikləri sizin diqqətinizə çatdırmağa çalışacağıq qonağımızla. Qonağımız isə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisi İdarəsinin əməkdaşı polis kapitanı Ayaz İsmayılovdur. Elə vaxt itirmədən avtomobilə keçək, verilişimizə başlayaq. Salam Ayaz müəllim. Vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, İncət müəllim. Bütün tamaşaçıları salamlayıram. Əziz müəllim, ilkin olaraq qeyd eləyək, yol hərəkəti haqqında qanunda bir sıra dəyişikliklər olubdur və elə həmin əlavə və dəyişikliklər haqqında, eyni zamanda İnzibati Xətalar Məcəlləsində əlavə və dəyişikliklər olubdur. Həmin əlavə və dəyişikliklərə diqqət çəkək. Bilirsiniz, mənim üçün də elə ən sevindirici hallardan biri oldu ki, yəni yol hərəkəti haqqında qanunda indiyə qədər skuter anlayışı yox idi, yəni kiçik elektrik nəqliyyat vasitələri. Biz onları həmişə əlaqələndirdik mopedlərlə, yəni mopedlər nə idi? İşçi həcmi 50 kub santimetrdən çox olmayan, konstruktiv hərəkət sürəti 50 kilometrdən çox olmayan, iki və ya üç təkərli nəqliyyat vasitələrdir və oxşar xüsusiyyəti digər nəqliyyat vasitələrdə mopedlərdir. Bərabər tutulurdu. Hə. Lakin burada oxşar xüsusiyyəti digər nəqliyyat vasitələrinin belə deyək də, kimliyi haqqında heç də deyilmirdi. Amma indi yaxşı bir hal oldu ki, yol hərəkəti haqqında qanuna müvafiq dəyişiklik edildi və kiçik elektrik nəqliyyat vasitələri, yəni skuterlar, bunlar üçün həm müvafiq nişan yaradıldı, həm də o anlayış, yeni bir anlayış yatırıldı ki, yəni kiçik elektrik nəqliyyat vasitələri nədir, gücü 1 kilovatdan çox olmayan, deməli, fərdi mobil elektrik mərkəzi ilə təhsis olunan və bir nəfərin daşınması üçün nəzərdə tutulan fərdi mobil nəqliyyat vasitəsidir. Amma təəssüf olsun ki, biz bəzi hallarda görürük ki, belə deyək də, skuterları 2-3 nəfər də hətta, yəni bir nəfər idarə edir, arxada 2 nəfər yəni durub sərnişin qismində çıxış edir. Və bu skuterlar üçün, belə deyək ki, təhlükəsizlik tələbləri nəzərdə tutuldu. Onların hərəkət qaydalarına qoyulan tələblər nəzərdə tutuldu ki, məsələn, skuterlar harada sürülməlidir. Eyni zamanda velosipedləri bunlardan ayırmayaq. Velozolaqların yaradılması, velosiped yolu, velosiped çığırı, bunlar anlayışlar yol hərəkəti haqqında qanuna salındı. Və skuterlar belə deyək ki, mopedlərlə idarə etmək üçün əvvəllər 16 yaş nəzərdə tutulmuşdusa, indi skuterlar, velosipedləri 14 yaşdan yəni 14 yaşına çatmış bəli. 14 yaşına çatmış şəxslər küçə və yollarda skuterları idarə edə bilər və təhlükəsiz qaydalarına əməl etməklə. Eyni zamanda skuterlara cərmələr nəzərdə tutuldu. Yəni yol hərəkəti qaydalarını pozan skuter əvvəl necə velosipedçilər, moped, motosiklet sürücüləri üçün bu cərmələr var idi. İndi ayrıca bir maddə kimi skuterlar üçün də nəzərdə tutulubdur. Yəni fərqliliklər çoxdur. Velozolaqların yaradılması, yəni əslində düzdür. Bu gün etiraf edirik ki, Naxçıvan şəhərində hələ ki velozolaqlar yoxdur, amma Bakı şəhərində bu pilot layihə kimi salınıb, amma gələcəkdə də zərurət yaranarsa, yəni avtomobillərin sayında, velosipedçilərin, skuterlərin sayında aktivlik olarsa, sıxlıq yaranarsa, şəhərimizdə də velozolaqların yaradılmasına baxıla bilər. Amma indiki halda belə deyək ki, velozolaq varsa, velosipedçilər və skuter sürənlər velosiped zolaqlarında hərəkət etməlidirlər. Velosiped zolağı yoxdursa, bu demək deyil ki, onlar idarə edə bilməzlər, idarə edə bilərlər. Və hərəkət zolağının sağ kənarında belə deyək ki... Yəni, bu velozolaqlar yaranına qədər qayda mövcuduydu, qanun mövcuduydu. Yəni, velozolaqlar yaranına qədər sağ kənar zolaqda, ya hətta zolağın sağ kənarı ilə və yol hərəkət qaydalarına əməl etmək məqsədi ilə. Baxın, yenə görürsünüz, bax, üçdür, piyada, bax, piyada keçindən 10-15 metr aralıda piyada keçindən istifadə edilir. Ayaz müəllim, İnzibati Xətalar Məcəlləsi və yol hərəkəti haqqında qanunda dedik ki, əlavə dəyişikliklər olubdur. Dayanma, durma, parklanma ilə bağlı bir sıra yeniliklər, əlavələr gətirilibdir. İstərdim elə bu barədə danışaq. Baxın, sürücülər üçün ən zəruri məlumatları onların diqqətinə çatdırım ki, əvvəllər dayanma, durma qaydalarının pozulması ilə bağlı iki fərqli cərmə növbə nəzərdə tutulmuşdu. Bunlardan biri 40 manat idi. Ümumi istifadə olan nəqliyyat vasitələrinin dayanacaq meydançasında digər şəxslər avtomobillərini saxlayırsa bu 40 manat idi. Yerdə qalan bütün hallarda dayanma durma qaydalarının pozulmasına görə 20 manat idi. Amma indi bu cərmələr çox fərqləndirilir. Məsələn, mən müqayisəli şəkildə deyəcəyəm. Əgər
əvvəllər ikinci zolaqda və yaxud da ki, sonrakı zolaqda digər nəqət vasitələri dayanırdısa, bu təbii ki, iki təkərli motosikletlərə, velosipedçilərə, skuterlara, velosipedçilərə aid deyil. Digər nəqət vasitələri ikinci və sonrakı zolaqlarda dayanırsa, bu 20 manat isə, indi bunun cərməsi artıq 80 manat müəyyən olubdur. Əslində, ikinci zolaqda dayanmalarını biz görürük bir çox hallarda. Əlbəttə, baxın, bu ikinci zolaqlarda dayanma durma qaydalarının pozulması yol nəqət vasitələrinin baş verməsinə, yollarda sıxlığın yaradılmasına gətirib çıxarır. Hətta bəzi sürücülərimiz, indi yəqin ki, qarşımıza çıxacaq, saxlayırlar və qəza dayanma nişanlarını, işıqlarını, cihazlarını quraşdırırlar və başlayırlar düşüb mağazinə getməyə və yaxud da ki, hər hansı bir digər obyektlərə giriş çıxış edirlər. Ona görə də qeyd edirəm ki, yəni ikinci zolaqda dayanma durma qaydalarının cərimələrin artırılması çox güman ki, sürücülər arasında bu tip qayda pozuntu vərdişlərini əhəmiyyəti dərəcədə azalacaqdır. Digər tərəfdən, belə deyək, səkilərdə dayanma durma qaydalarının pozulması, yəni piyadalar üçün nəzərdə tutulmuş yerlərdə əvvəllər əgər avtomobillərini saxlayırsa, sürücülər 20 manat miqdarında cərimə olunursa, artıq bu cərimə miqdarı 60 manat miqdarında. Yəni 40 manat artılıb, 60 manat məbləğində olubdur. Digər tərəfdən, taksi duracaq yerlərində, yəni taksilər üçün bilirik ki, duracaq yerləri var, müvafiq nişanlar var. Orada taksi minik avtomobilləri üçün nəzərdə tutulmuş yerlərdə digər avtomobillərin dayanması və durması artıq 40 manat miqdarında cərimələr müəyyən olunubdur. Parklanma ilə bağlı müəyyən dəyişikliklər var. Məsələn, əsasını belə sürücülər üçün qeyd edim ki, misal üçün, əvvəllər əlilliyi olan şəxslərin nəqət vasitələrinin parklanması üçün nəzərdə tutulmuş yerlərdə digər avtomobillərin parklanmasına görə cərimə 10 manat idisə, artıq bu cərimə növü 60 manat miqdarında müəyyən olunubdur. Və yaxud da ki, indi elektrik mərişli nəqliyyat vasitələrinin batareyaların doldurulması üçün nəzərdə tutulan parklanma yerlərində digər avtomobillərin dayanması, bunlar təzə cərimələrdə salınıb, 20 manat miqdarında nəzərdə tutulur. Yəni, cərimələrin artmasında, belə deyək ki, əsas məqsəd odur ki, yol hərəkəti iştirakçılarını çəkindirməkdir. Və məqsəddən digər bir istiqamətə, ən azından sürücülər də bir maariflənməlidir ki, bu istiqamətdə artıq belə bir cərimələr mövcuddur və yaxud da ki, artırılıbdır. Mən həmişə qeyd etmişəm, dayanma durma qaydalarının pozulması yol hərəkəti təhlükəsinə əhəmiyyətli dərəcədə təsir edir. Yəni, dayanma durma qaydaları çox vaxt sürücülər elə bilir ki, nişan yoxsa deməli dayanma durma olar. Misal üçün, bax, az qala onu durdum, onu da qeyd edim. Məsələn, misal üçün, əvvəllər yolun hərəkət hissələrinin kəsişməsində və kəsişmələrdən 5 metr kənarda dayanma durma qaydalarının pozulmasına görə cərimə 20 manat idisə, indi artıq 40 manat miqdarındadır. Və yaxud da ki, piyada keçidlərində. Piyada keçidlərinin üzərində onlara 5 metr az yanıqda dayanmaq olmaz, durmaq olmaz, cərməsi 20 manatdır. Və yaxud da ki, yol nişanlarının, işıqforun siqnalların qarşısını tutmaqla digər nəqət vasitələri sürücülərinin, bunların görməsinə çətinliklərin yaradılmasına görə cərimələr 20 manatdır. Və yaxud da ki, dayanma durma qadağandır nişanın təsir sahəsində saxlamaqla qaydaların pozulması 20 manatdır. Yəni, sürücülərimiz bunları bilməlidirlər ki, yəni zərurət olmadığı hallarda, təhlükəli yerlərdə dayanmaq olmaz. Amma təəssüflər olsun ki, bəzi hallarda biz bunu görürük ki, sürücülərimiz avtomobillərini özlərinə sərf edən yerlərdə saxlayırlar, dayandırırlar və yaxud da park edib çıxıb gedirlər saatlarla həmin avtomobil qalır yolun hərəkət hissəsində. Bu da əsasən pik saatlarında qazların yaranmasına gətirib çıxarır. Sürücülük hüququ olmadan avtomobil idarə etmə məsələsinə də toxunmaq. Çünki bir çox hallarda biz ölkə mediasından da izləyirik. Elə yerli statistik göstəricilər də onu deyir ki, bu hallara rast gəlinir. Əlbəttə, əvvəllər sürücülük hüququ olmadan avtomobili idarə edən şəxslərin cərməsi 100 manat idisə, artıq bu cərmə 2 dəfə artırılıb, 200 manat miqdarında olub. Eyni zamanda bu inzibati xəta il ərzində təkrar törədilərsə, həmçinin sürücülük hüququ məhdudlaşdırılmış şəxs tərəfindən törədilərsə, bu cərmədə 300 manatdan 400 manata qaldırılıb. Və fürsətdən istifadə edək. Əzmən, üzr istəyirəm, burada bir nişan quraşdırılıbdır. Dayanma durma qadağandı, altında ox işarəsi. Bu nəyə işarə verir? Bəli, bu nişan belə deyək ki, fərqli bir nişan deyil. Yəni yol hərəkət qaydalarında nəzərdə tutulan nişandır. Yəni dayanmaq qadağandır nişanı müstəqil şəkildə də quraşdırıla bilər və əlavə məlumat lövhəciyi də quraşdırıla bilər. Onun aşağısında gördüyümüz ox əlavə məlumat lövhəciyidir və o sürücülərə deyir ki, bu nişanın təsir sahəsi nişana qədərdir. Yəni adətən belə deyək, qadağan nişanları qoyulduğu yerdən qüvvəyə minir, növbəti yol ayrıcına qədər. Amma o nişan onu göstərir ki, deməli, burada dayanmaq qadağan olur nişana qədər. Nişandan sonra nişandan əvvəl sürücü nə bilsin ki, orada belə bir nişan yol ayrıcından sonra qabaqda quraşdırır. Deməli, yol ayrıcından başlayır təsir qüvvəsi, işıqforun yanından. Deməli, yol ayrıcından, ora fikir verirsə, ora yol ayrıcıdır. Və yol ayrıcında sahəsində
dayanma durma qadağan olur. İndi həmin ərazidə səhv etmirəmsə 1 və ya 2 həftə olmur, yenə dayanma qaydası pozulmuşdur. Yəni onların orada dayanması olmaz. Düşlər boşaldılır. Əlbəttə. Fərqi dayanma o deməkdir ki, yəni sərnişin mindi, düşdü, yük yığıldı, boşaldı. Buna icazə verilmirsə, orada ani olaraq saxlamaq olmaz. İndi tərkəzi şəhər kameraları onların hamısını qeydiyyətə alır, müvafiq belə deyək ki, cəza tədbirləri də nəzərdə tutulur. Və sürücülərimiz də bunlara diqqət yetirməlidirlər. Qalmışdır əzməm hüquqsuz məsələsində. Əlbəttə, mən onu qeyd edim ki, bəzən biz hüquqsuz dedikdə, idarə etmə hüququ olmayan dedikdə, bəzən əsas da valideynlərimiz elə bilirlər ki, bu 18 yaşına çatmış şəxslər üçündür. Bu belə deyil. Yəni vətəndaşın belə deyil, 18 yox, lap 48 yaşı olsa da belə onun sözü vəsiqəsi yoxdursa, deməli o idarə etmə hüququ olmayan şəxsdir və o cərmələr onlara da şamil olunur. Eyni zamanda belə deyək ki, 18 yaşından aşağı şəxslər də, misal üçün, indi biz ən çox əsas da sosial şəbəkələrdə indi mən valideynlərə səslənirəm, avtomobilləri az yaşlı məktəblə oxuyanlara, belə deyək, 10-11-si uşaqlarına verirlər. Hətta bəzən bunu bəhbəh ilə də belə deyək ki, reklam edirlər ki, məsələn, sosial şəbəkələrdə, medialarda, məsələn, mənim oğlum belə yaxşı avtomobil idarədir və s. və s. Yəni, yenə sudan səslənir ki, bunun özü olduqca təhlükəli haldır. Və nəzərə alsınlar ki, Allah eləməsin, sabah qarşı alınmaz ağır bir yol nəqət hasiləsi gətirib çıxara bilərlər. Bu nöqtəyə nəzərindən bir daha tövsiyəm ondan ibarətdir ki, xüsusilə də valideynlərə himayələrində olan azyaşlı uşaqlara nə qədər ki, 18 yaşları tamam olmayıb, eyni zamanda tamam olandan sonra da onlar sözü vəsiqəsi əldə etməyiblərsə, onlara avtomobil idarə etmək qatı qadağandır. Aydındır. Bir də 327.2 maddəsi, burada da dəyişikliklər var idi. Hansı ki, sərnişin daşıma, eyni zamanda işıqorun qırmızı ışığında keçməklə bağlı. İstərdim elə bu məsələləri də toxmaq. Bilirsiniz, mən həmişə qeyd eləmişəm. Məsələn, işıqorun qadağan siqnalında, yəni qırmızı işıqda hərəkəti davam etdirmək ən azından 50% yol nəqət hadisəsidir. Ən azından belə götürək. Yəni o dispoziyasında da həmin maddənin həm var işıqorun qırmızı işığında hərəkəti davam etdirmək, eyni zamanda giriş qadağanla nişanlının tələbini pozmaq, sizin də qeyd etdiyiniz sərnişin daşıma qaydalarının pozulması, əks istiqamətdə hərəkət zolağına çıxmaqla ötmə və manevr qaydalarının pozulmasıdır. Eyni zamanda avtobusların və ümumi istifadə olan nəqliyyat vasitələrinin, yəni avtobusların və banında sərnişin daşıyan yük avtomobillərinin yanacaq doldurmaq məqsədi ilə həmin yanacaq doldurma məntəqələrinin daxil olmasının cərməsi artırılıb. Yəni bunlar 80 manat nəzərdə tutulmuşdursa əvvəllər, indi qanunvericiliyin tələbinə görə yeni redaksiyada, yəni 327.2-ci maddəsinin tələbi ilə artıq 100 manat miqdarında müəyyən olubdur. Yəni bu cərmə növləri də və bayaq unutmadan bir məqamı da qeyd edim ki, dayanma durmaları ilə bağlı düzdür. İndi bizdə Naxçıvan Muxtar Respublikasında hələ ki şamil olunmur. Niyə? Velə zolaqları, avtobus zolaqları, xüsusi avtobus zolaqları yoxdur. Yəni Bakı şəhərində bu geniş tətbiq olunur. Mən bu gün rastlaşdım elə sosial mediada ki, hansı ki insanlar orada fikirlərini bildirirlər, şikayət edirlər ki, bəs necə olur ki, avtobus zolaqlarında digər dövlət nömrə nişanlı avtomobillər hərəkət edə bilir? Avtobus zolaqlarında ümumiyyətlə digər avtomobillərin hərəkəti, eyni zamanda velo zolaqlarda digər avtomobillərin hərəkəti, eyni zamanda dayanma durma qaydalarının pozulması 100 manat miqdarındadır. Amma burada mən özüm də onu dünən səhifə etdirirsə sosial şəbəkələrdə gördüm. Sürücülərin məlumatsız olduğu bəzi məqamlar var. Misal üçün Bakı şəhərində avtobus zolaqları 24 saat qadağan olunmur. Onların da aşağısında əlavə məlumat lövhəciyi var. Az öncə mən necə izah verdim ki, dayanmaq qadağanın nişanı altı aşağısındakı ox şəkli var, əlavə məlumat lövhəciyi. Ümumiyyətlə əlavə məlumat nişanları müstəqil şəkildə tətbiq olunmur. Birlikdə tətbiq olunduğu nişanın təsirini dəqiqləşdirir. Yəni əhatəsini genişləndirir. İndi orada da yazılır. Məsələn, ona görə də sürücülərimizə mən tövsiyəm ondan ibarətdir ki, fikir versinlər. Əgər avtobus zolaqlarının aşağısındakı əlavə məlumat lövhəsində saat göstərilir. Misal üçün, səhər saat 7-dən belə deyək ki, günorta saat 2-yə qədər. Yəni o saatlarda daxil olmaq olmaz. Digər saatlarda deməli daxil olmaq olar. Və ya da ki, əlbəttə, və ya da ki, axşam saatlarında. Yəni o saatlara fikir verməlidirlər. Onlar da bilə bilərlər ki, yəni bu saatlarda biz ora girsək, daxil olsaq 100 manat miqdarında cərimə olunacaq. Yəni bilməyən sürücülər sonra məsələn baxır ki, başqa avtomobil gedir, deyir, o niyə gedir? Amma o qanlı şəkildə gedir. Yəni onlar da hesablayırlar, müşahidələr aparırlar ki, məsələn hansı saatlarda avtobusların hərəkət intensivliyində sıxlıqlar var, orada digər avtomobillərin hərəkətin qadağanı. Çünki qarşımızda iki avtobus gedir. Bizdə indi avtobus zolağı yoxdur ki, ayrıcıdır. İstənilən zolaqda hərəkət edə bilər. Amma gələcəkdə avtobus zolaqlarının yaradılması nəyə xidmət edir? Yəni ümumi istifadə olunan nəqliyyat vasitələrinə etimad artsın və ondan istifadə edən sərnişinlər öz iş yerlərinə, ünvanlarına vaxtında çatsın, tıxaca düşməsin. Bu söhbət bundan gəlir.
Parklanma ilə bağlı dəyişikliklər var idi. Az öncə siz qeyd etdiniz müəyyən hissəsini və daha hansı yeniliklər var burada? Bilirsiniz, parklanma ilə bağlı indi gələcəkdə xidməti parklanma yerləri yeni termin salındı. Hətta xidməti parklanma yerləri yeni nişanı, əlavə məlumat lövhəci nişanı ora qeyd olunub ki, bu da xidməti zəruratla bağlı. Düzdür, bunlar hələ 3 ay müddəti var. Yəni, Nazirlər Kabineti 3 ay möhlət verilib ki, o qurumlar müəyyən olacaq, hansı nazirliklərə xidməti parklanma yerləri müəyyən olacaq, onların hətta xidməti parklanma məntəqələri, bunlar da yol hərəkəti qanuna təzə salınan belə deyək, anlayışlardır. Orada da göstərilir ki, misal üçün, hansı seriyalı avtomobillər, onların əməkdaşlarına aid olan avtomobillər üçündür. Və həmin yerdə də, bax, onu da mən indi onu durdum, yaxşı yadıma saldınız, deməli, xidməti avtomobillərə məxsus olan parklanma yerlərində digər sürücülərin, avtomobillərin park etməsinin cərməsi də təzə meyar kimi salınır və 40 manat miqdarında müəyyən olubdur. Yəni, rəsmi qurumların müəyyən olduğu avtomobillər, amma bunlar avtomobillərdən başqası ilə əlavə edilməz. 3 aydan sonra qüvvəyə minəcək ki, yəni 3 ay müddətində Nazirlər Kabineti müəyyən edəcək ki, hansı yerlərdə ehtiyac var və s. və s. Eyni zamanda, mən unutmadan onu da qeyd edim ki, yəni 3 ay müddət verilən məqamlardan biri nədir? Skuterlarla bağlı, məsələn, skuterların operatorları ilə bağlı, məsələn, orada operator anlayışı da salınır ki, operatorlar kimlərdir? Yəni, skuterları icarəyə verən hüquqi şəxslər və yaxud da ki, sahibkarlardır. Onların da vəzifə səlahiyyətləri var ki, nasaz skuterları hətta istifadəyə verməyə görə minimum 400 manatdan başlayan onlara cərimələr tətbiq olunacaq. Eyni zamanda skuterlar üçün parklanma yerləri müəyyən olunacaqdır. Eyni zamanda sahibkarlara, yəni skuterların operatorlarına əsas vəzifələri nələrdən ibarətdir? Onların sürət həddinə belə deyək ki, nəzarət etməyə imkan verən mexanizmlər quraşdıracaqlar. Skuterlara GPS sistemləri quraşdırılacaq ki, eyni zamanda o GPS sistemlərinin məlumatları Dövlət Yol Polisinin operativ məlumatına, deməli, bazasına yönləndiriləcəkdir. Yəni, bütün bunların hamısı sırf hərəkət təhlükəsinin təmin olunmasını hesablanıb, həm yol hərəkət haqqında qanuna, həm də inzibati xətalar məcəlləsində bu dəyişikliklər, məsələn, zaman keçdikcə, cəmiyyət inkişaf elədikcə, bu dəyişikliklər də labid görülür və həyata keçirilir. Aydındır. Əziz müəllim, inzibati xətalar məcəlləsi və eyni zamanda yol hərəkət haqqında qanunlardakı əlavə dəyişikliklərlə bağlı hər hansı bir danışmadığımız bir bölmə qaldı mı? Ya, əsas belə deyək də, onlar üçün zəruri olan məlumatlar ola bilsin ki, mənim də xatirimdən çıxa bilər. Amma elə deyirəm ki, yəni zəruri məlumatları biz onların diqqətini çatdırdıq. Yəni əsas əlavələr, dəyişikliklər bunlardan ibarətdir. Aydın, indi istəyirəm ki, siz də baxın, bizim izləyicilərdən də gələn suallarımız vardı. Həmin sualları da cavablandıraq. Əziz müəllim, deməli, qeyd edirlər ki, nişanların və şixforların bəzi yerlərdə ağaclar qarşısında tutub görünmür. Bununla bağlı nə zaman tədbir görüləcək? Deməli, bununla bağlı biz məsələ qaldırmışıq. Müvafiq qurumlar qarşısında ki, yəni konkret olaraq və onlara da qeyd eləmişik, əməkdaş da ayrılıb onlarla bərabər ki, Naxçıvan şəhərində əsas yəni bu yol nişanları, şixforlar belə deyək, olan yer şəhərdə və yaxud ki, digər rayonlar olsun. Konkret olaraq, harada ki, görmə məhdudiyyəti var, yəni şixfor sinyalların qabağını kəsilsə, yol nişanlarını görünməz edirsə, təbii ki, bunlar aradan qaldırılmalıdır. Yəni bu, yəni elə də bir böyük bir problem də deyil. Yəni, amma qısa zaman çərçivəsində həll olunan problem. Belə deyək, qəzəyə və digər hallara şərait yarada bilir. Əlbəttə, indi sürücü bəzən olur ki, şixfor siqnalını görməyə bilər. Sürücü ola bilsin ki, yol nişanını görməyə bilər. Və bu hallar, yenə deyirəm ki, sürücüyə üstünlük verən hallardır. Yəni, qanun verilsə də nəzərdə tutulub ki, bu və ya digər səbəbdən nişan oxunmursa, görünmürsə, sürücünün buradan məsuliyyəti nəzərdə tutulmur. Yəni, istisna hal kimidir. Amma adətən indi baxırıb, yolun sağ kənarında qoyulan nişanlarımıza baxın, piyada keçidləridir, sürət həddidir. Təbii ki, bunu göstərir. Çalışıram, mən özüm də mümkün qədər yəni, nəzarət etməyə çalışıram ki, yəni, nişanlarımız, biz bunları qoymuşuq görünməkdən yana. Da, bu ağacın arxasında qalıb görünməyəcəksə, oxunmayacaqsa, indi bəzi küçə və yollarda. Yəni, orada qeyd edirsinizmi, oxunmadığı hallarda sürücü məsuliyyət daşımır? Əlbəttə, indi bu hər bir halda, əgər nişan bu və ya digər səbəbdən oxunmursa, burada sürücünün məsuliyyəti istisna olur. Yəni, bəli. Sürücü onu vaxtında görə bilmir, bəli. Vaxtında belə deyək ki, reaksiya verə bilmir, artıq gec olur. Əlbəttə, əgər mən ərazidə dayanmaq qadağandır nişanı vurmuşamsa, dayanmanı qadağan edirəmsə, sürücü bunu görmürsə, necə bunu əməl edə bilər? Bəli. Yəni, ən azından görünməlidir. Baxın, görsən, indi biz Əzərəyev kitasında hərəkət edirik, sağ-sol tərəfdə olan nişanlarımız, şixfor siqnalları, yəni kifayət qədər görünəndir. Yəni, burada sürücü bəhan edə bilməz. Amma ola bilsin ki, müəyyən bir ara küçələrdə, yerlərdə, yəni, ən yaxşı halda, belə deyək ki,
belə hallarla rastlaşan sürücülərimiz, istər elə sizin özünüz olun, Daxili İşlər Nazirliyinin qaynar xətti var, 102 xidmətinə də müraciət edə bilərlər. Eyni zamanda Dövlət Yol Polisi, özünüz də bilirsiniz, qaynar xətti mövcuddur, 060-500-0902. Orada müraciət edə bilərlər. Bizim də gözümüzdən yayınan məqamlar olar. Bununla bağlı yaşıllaşdırma idarəsi deyil, Dövlət Avtomobil Yolları Agentliyidir. Yəni, paralel iş gedir. Da. İndi ola bilsin ki, müəyyən gözdən yayılmalar olar. Biz də bunları yenə deyim ki, vaxtını aradan qaldıracaq. Bir də izləyicimizin biri qeyd edir, Əziz müəllim ki, rayonlar arası yollarda bəzən sürət həddi çox aşağı müəyyənləşibdir. Məsələn, Culfadan Ordubada qədər ümumiyyətlə 90 sürət yoxdur. Bu məsələlər necə tənzimlənir? 90 sürət deməyək yoxdur. Mən özüm də hər gün o yolu gedib gəlirəm. Culfadan Ordubada qədər? Deməli, Culfadan Ordubada qədər maksimum sürət. Hə, mən dedim, Naxçıvandan Ordubada deyirsən. Culfadan, bilirsiniz, Naxçıvandan Culfaya qədər 4 solaqlı yoldur və Culfa Ordubad zonasında deməli, həmin hissədə bilirsiniz də, yollarda sərt döngələr, təhlükəli döngələr çox olduğuna görə orada sürət müəyyən olub 80 km/s və bəzi zəruri yerlərdə, xüsusilə yaşayış məntəqələrindən keçən hissələrində 60 km/s-ə qədər yendirilib. Yəni, bunu qanun icazə verir. Yaş haqqında qanunun 50-ci maddəsində də göstərilir ki, ümumiyyətlə, müxtar respublikamızda avtomagistral olmadığına görə maksimum hərəkət sürəti 90 km/s-dir. Bir yerdə qalan hallarda belə deyək, 80 km/s müəyyən olunubsa, 10 km/s-də sizə belə deyək, qanun icazə verir ki, sürət həddini 10 km/s-dən aşa bilərsiniz. Yəni 10 km/s-dən aşmağa görə cərimə nəzərdə tutulmuyor. Evet. Baxın, Naxçıvan şəhərində belə deyək, yaşayış məntəqəsində 60 km/s-dir. Amma çoxlu şəkildə qaydanı pozur. Əlbəttə. Bax, indi operatordan yenə xahiş edirəm. Bax, bu tip qaydanı pozan sürücüləri, bax, verilişin sonunda bizə təqdim eləsinlər. Bax, görürsünüz, Naxçıvan şəhərində biz 50 km/s müəyyənləmişik. Amma qanun deyir ki, yaşayış məntəqəsində 60 ola bilər. Amma müvafiq qurum, yəni Dövlət Yol Polisi, belə deyir ki, bu sürətin aşağı yuxarı həddini müəyyən edə bilər. İndi biz baxırıq, indi yol baş ərazidə, yolun ən kəsiyində baş vermiş yol nəqliyyat hadisələrinin sayıdır, onların ağırlıq dərəcəsidir və bunlara əsasən sürət həddi müəyyən edilir. Yoxsa belə deyək, sürət nişanı indi elə yollarımız var ki, Naxçıvan şəhərində 40 km/s müəyyən olubdur. Məktəblərin qarşısında 30 km/s müəyyən olubdur. Bu Şərur magistral yolunda bilmirəm, fikir vermisə yox. Orada 3 yerdə məktəblərin qarşısında biz magistral yoldur. Biz orada 40 km/s qədər yendirmişik. Yəni, təhlükəli yollarda məcbur olub bunu yendirdik və nəzərə alır ki... Nəzərə almaq lazımdır ki, o yollarda magistral yollar, düzdür, avtomagistral yoxdur, amma magistral yollarda hər bir halda nəzərə almalıdır ki, burada hərəkət edən avtomobillər mənzil başına çatmaq üçün müəyyən bir vaxt qət edir. Əlbəttə, sürücülərimiz maksimum dərəcədə diqqət yetirməlilər qoyulan sürət həddinə. Və sürət həddini nəzərdə tutun da, gecə saatlarında burada önəmli rol oynayır. Təəssüflər olsun ki, bəzi sürücülərimiz gündüz ilə gecənin sürətini eyni götürürlər. Misal üçün, ərazidə, yəni magistral yolda biz ora 90 km/s sürət nişanı vurmuşuqsa, gecə saatlarında bu demək deyək ki, siz mütləq 90 km/s sürətlə hərəkət etməlisiniz. Sürücünün gecə saatlarında belə deyək ki, görmə məsafəsi dəfələrlə azalır. Əgər normal hava şəraitində işıqlı vaxtda biz 500 metrə nəzarət edə biliriksə, amma bu gecə saatlarında 40-50 metrə qədər düşür. Ona görə də sürücü, qanun da deyək ki, 50-ci maddə, sürücü hava şəraitinə görə, avtomobilin xüsusiyyətlərinə görə, görmə məsafəsinə görə sürəti müəyyən etməlidir. Əziz müəllim, siz qeyd elədiniz qəzalar barədə. Bir məsələ çox diqqəti çəkir. Hətta bizim redaksiya bununla bağlı fikirlər yazılır, sosial şəbəkə hesablarımıza yazırlar. Bəs qəzalar baş verdikdən sonra forma 1-in alınma məsələsi. Bu necə müəyyənləşir? Vaxt məhdudiyyəti nə qədərdir? Necə proses davam etməlidir? Bilirsiniz, istənilən yol nəqliyyat hadisəsi zamanı araşdırma gedir. Bəli. Yol nəqliyyat hadisəsində adətən belə olur da, hər iki tərəf günahı çalışır ki, bir-birin üzərinə alsın. Amma bu sürücülərin demək ilə deyək ki, indi bunu müstəntiqlər var, baxır, araşdırır. Günahkar tərəf kimdir? Protokol qeyd olunur, protokol yazılır və sığorta idarəsi qarşısında belə deyək ki, forma 1 məsələsi deyilsiniz, 10 iş müddətində doldurulur. Yəni, kim tərəfindən doldurulmalıdır? Məsuliyyət kimin üzərindədir? Adətən sürücülər burada narahat vəziyyətdə qalır. Bilirsiniz, sürücülər bilirsiniz. Sığorta ilə sürücü gəlir ki, hadisə bu gün baş verib, sürücü gəlir ki, elə hadisənin 2 saat sonra mən forma 1-mi ver. Bu da axı qanun deyir ki, 10 iş günü müddətindədir, 10 iş günü. Yəni, o müddət ərzində, bəli, hadisənin ağırlıq dərəcəsinə baxılır. Yəni, hadisənin hadisədə fərq var.
Yaxşı, bir bu var, müddət başa çatdı. 13 gün müddətində bağlı. Ondan sonra avto kod sürücüyə kod verilir. Yəni o sistemə 30-durulur və sürücüyə kod verilir ki, bu sizin sığortanın kodudur. Ondan sonra sığortaya təqdim edilir. Verilmədikdə necə şikayət oluna bilər bu məsələ ilə bağlı? Onunla bağlı yenə deyirəm ki, o dövlət yol polisinə şikayət edə bilərlər. Əlbəttə 13 gün müddətində o sürücüyə təqdim olunmalıdır. Amma sürücü yenə deyək də hadisədən 2 gün sonra gəlib bu və ya digər səbəbdən məsələn bunu tələb edə bilməz. Aydın. Yəni müddət pozuntusu var. Əgər müddət pozuntusu varsa müraciət etsinlər. Əgər müddət pozuntusu yoxdursa burada axı haqlı tərəf deyillər. Yəni yenə deyirəm 10 iş gün müddətinə o forma 1 sistemə vurulur. Əziz mənim, biz qeyd elədiyi forma 1-in verilməsi ilə bağlı, bir də adətən duracağa aparılma ilə bağlı müəyyən suallar yaranır. İzləyicilərimiz bizə yazırlar bu barədə. Hansı hallarda avtomobil duracağa aparıla bilər? Ümumiyyətlə, duracağa aparılma halları yolaşıq haqqında üzr istəyirəm. İnzibati xətalar məcəlləsinin 96-cı maddəsində nəzərdə tutulub və orada da qeyd olunub 7 hal müəyyənləşdirilib. Yəni, belə deyək ki, bu hallardan hansılardır, əsaslarını mən sadalayım. Sürücü idarə etmək hüququ yoxdursa və eyni zamanda etibarnaməsi yoxdursa və onunla gedən sənişinlərin hər hansı birində yoxdursa. Burada sürücü vəsiqəsindən söhbət getmir, sırf idarə etmək hüququndan gedir. Bilirsiniz də, indi sürücü vəsiqələrinin kateqoriyalarında fərq var. Misal üçün, mini avtomobilin B kateqoriyasıdır, yük avtomobili C kateqoriyasıdır. Əgər sizdə C kateqoriyası varsa, bu siz deməkdir ki, B kateqoriyalı, yəni mini avtomobil idarə edə bilməz. Ona görə idarə etmək hüququ yoxdur. Və yaxud da dayandırılmış nəqliyyat vasitəsini idarə edən şəxs spirt içki qəbul edibsə, bu zaman təbii ki, nəqliyyat vasitəsi duracaq aparılır. Eyni zamanda dayandırılmış nəqliyyat vasitəsinin mühərrik, ban, şasi nömrələri texpasportla üst-üstə düşmürsə, yəni uyğunsuzluq vardırsa, təbii ki, bu zaman nəqliyyat vasitəsi mühafizə olunan duracaq aparılır. Eyni zamanda normativ tələblər pozulmaqla avadanlığın quraşdırılması və dəyişdirilməsi zamanı, eyni zamanda belə deyək ki, xüsusi səs və işıq siqnalların quraşdırılması, qanunla şüşələrin tətbiqinə icazə verilməyən plyonkaların, pərdələrin çəkilməsi bu zamanda əgər bu nasazlıqlar aradan qaldırıla bilmirsə, təbii ki, avtomobil mühafizə olunan duracağa aparılır. Deməli, digər hallardan biri də, əsas məsələlərdən biri də sürücüyə belə deyək ki, inzibati xətanın törədilməsinə görə protokol yazılıbdır və 2 ay müddətində həmin cərməni ödəməyibdir və bu barədə məhkəmənin və yaxud da müvafiq qurumunun, yəni DEP-nin qərarı var ki, misal üçün, avtomobil saxlansın və mühafizə olunan duracağa aparılsın. Yəni, bu halda da deməli, həmin nəqliyyat vasitəsi duracaq aparılır. Eyni zamanda əsas məqamlardan biri də ondan ibarətdir ki, avtomobilin bir və ya hər iki dövlət qeydiyyat nişanı olmadıqda, saxta olduqda və yaxud da ki, digər nəqliyyat vasitələrinə verilmiş dövlət qeydiyyat nişanları nömrələrlə idarə olunarsa, bu zamanda bəli, həmin nəqliyyat vasitəsi mühafizə olunan duracaq aparılır. Yenə deyirəm ki, bu sürücülər bəzən İddia edirlər, nə bilim, avtoxuliqanlıqla bağlı, mən avtoxuliqanlıq hərəkətlərindən tutam ki, elədiyim, mənim avtomobilimi qanunsuz apardılar, qanun vəzifədə bu nəzərdə tutulmuyor və s. Amma ümumi halından ibarətdir ki, bəzən avtoxuliqanlıq hərəkəti edən sürücülər avtomobillərində müəyyən texniki parametrləri dəyişirlər. Əlavə avadanlığı quraşdırırlar. Yəni, yol hərəkətinin qaydaları pozulması zamanı digər inzibati xətalar tərəfindən. Avtoxuliqanlıq ayrıca bir maddə olaraq göstərilir, mən biləni. Əlbəttə. Və burada da xüsusilə də hallar sübut olunmalıdır ki, avtomobillə avtoxuliqanlıq olunubdur. Yolu yazmaq, bu kimi məsələlər var. Əlbəttə, avtomobilin belə deyək ki, bir və ya iki təkərin qaldırılmasıdır, yerdə müəyyən izlərin buraxılmasıdır, iki və ya daha avtomobilin yarış təşkil olunmasıdır. Amma bu tip qaydaları pozan sürücülər ən çox da... İkinci zolaqdan az öncə danışıldı. Baxın, indi görün, baxın, üç zolaqlı yol görün nə günə düşür. Artıq iki zolaqda da mən gedə bilmirəm. Mən dediyim oldu, bax, fikir verirsiniz. Təkrar halı yenə baş verir. Bax, qaza dayanma işıq cihazlarını yandırırlar. İndi sağımıza düşür. Amma indi qanunla biz burada icazə vermişik ki, avtomobillərin bir cərgədə dayanmasına və durmasına icazə verilir. Bax, yenə qayıdıram həmin məsələyə. İki cərgədə onlara icazə verilir ki, bu, deməli, iki təkərli motosikletlərdir, velosipedlərdir, skuturlardır və s. Yəni, yerdə qalan hallarda ikinci cərgədə avtomatik avtomobillərin dayanması və durması qəti qadağandır. Onun da cərməsi az öncə qeyd etdiyim kimi 80 manat miqdarında da müəyyən olunubdur. Əziz müəllim, avtoxuliqanlıq və digər hallarla bağlı mövzumuzu yekunlaşdıraq. Artıq verilişimizin sonuna yaxınlaşırıq. Əlbəttə, indi həmin məqama qayıdıram. Yəni, orada avtoxuliqan hərəkətləri edərkən, bəzən baxırsan ki, əlavə avadanlıqlar quraşdırılır. Normativ tələblər pozulmaqla avadanlığı quraşdırdığına və dəyişdirdiyinə görə
Ha, bu hallara da biz rast gəlirik, bu avtomobillər duracağa aparılır. Amma yenə deyirəm ki, avtomobilin duracağa aparılması bu demək deyil ki, sürücünün avtomobilini kimsə əlindən alır və s. və s. Yəni, araşdırılır, inzibati protokol tərtib olunur. Yenə də ikinci sonra, xəttə dayanırlıqdır. Bax, hamısı da qaza dayanma. Bax, bax, sol tərəfimizdə, sağ tərəfimizdə. Bax, qaza dayanma, işıq cihazları. Keçən biz verdiklərimizdə bunu müzakirə etdik. Bəli. Bizlə razılaşmayan sürücülərimiz oldu. Baxın, təyinatı üzrə istifadə etmirlər. Bəli. Orada qaza yox, orada heç bir yol nəqliyyat hadisəsi baş verməyib, heç bir məcburi dayanma halı baş verməyib. Sürücü yol hərəkət qaydasını kobud şəkildə pozur, bununla da qaza dayanma işıq cihazları işə salır ki, ha, mən xəbərdarlıq edirəm. Ona görə də deyirəm ki, xarici işıq cihazlarından təyinatı üzrə istifadə etmək lazımdır. Əzman, mən təşəkkürümü bildirirəm ki, suallarımızı cavablandırdınız. Eyni zamanda izləyicilərimizdən gələn sualları cavablandırdınız. Biz istər inzibati xətalar məcəlləsində baş verən dəyişikliklər barədə məlumat verə bildik, istərsə də digər yol hərəkəti haqqında qanundakı əlavə dəyişiklikləri sürücülərimizin, izləyicilərimizin diqqətinə çatdıra bildik. Çox sağ olun, minnətdaram. Mən təşəkkür edirəm bütün hərəkət iştirakçılarına, təhlükəsiz yol arzulayıram və bu yay tətili günlərində də bir daha valideynlərə səslənirəm ki, mümkün qədər uşaqlarının təhlükəsizliyini qarantiyanın altına alsınlar. Əsas da bu velosiped sürənlərdir, skuter sürənlərdir. Mümkün qədər onlara nəzarət artırsınlar. Yəni çalışmalıyıq ki, uşaqlarımızı bilinçdə qoruyaq. Həm sürücü olaraq, həm ailə olaraq, vətəndaş olaraq, polis olaraq. Hörmətli tamaşaçılar, siz də suallarınızı bizim sosial şəbəkə hesablarına ünvanlaya bilərsiniz və əmin olun ki, biz həmin suallar ətrafında burada müzakirəmizi aparacağıq. Sağ olun, növbəti efir vaxtında görüşənədək.